Salam, əziz eşidənlər, məni dinləyənlər. Mən qəribə bir həyat yaşayıram. Həqiqətən də qəribə bir həyat yaşayıram. Yorumcu olmasın, da bilin də hamıya icah eləyin bilsinlər. 3-4 gün bundan qabaq da belə bir çıxış elədim. Ölkə prezidentinə, baş prokurorluğa, alı məhkəmənin korrupsiya qurşanmasına görə mənim oğlum Məmmədov Amir 2016-cı ilə törətmədiyi əmələ görə Nəsimirov məhkəməsinin hakimi Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun qohumu, Məzahir Pənahovun tapşırığı ilə onun istədiyi 20 min manatı verə bilmədiyimə görə oğlum hərbi xidmətdən saxlanaraq 20 min pul rüşvətə görə bugün törətmədiyi əməl 5 il yarım Babək Pənahovun qərarı ilə cəza çəkmə müəssisəsində cəza çəkir. 2016-cı ildə Cəlilabad rayon prokuroru Taliyev Ələkbarovun öz imzası ilə dünən aldığım 23.1.2019-cu ildə aldığım məktubda yazır ki, oğlum Məmmədov Amid Samətdin oğlu 23.11.2017-ci ildə, yəni Amid onda bir ilə cəza çəkildi. Cəlilabad rayon Məmmədov Mübariz Məmi oğlunun dükanına qanunsuz girib. İndi baba, bunu ətraflı sizin nəzərinizə çatdırıram. Va, Taliyev Ələkbarov, tarix burada, hər bir şey var. Əgər bu oğlum həqiqətən də 2017-ci ildə cəza çəkmə müəssisəsində bəs bunu kim buraxıb? Bu nə tər cəllabada gəlib? Bu evimizə gəlmir, gedib hansısa dükkanı nə tər yarıb? Hələ bu uşağın bəxti çəkir. Bu cəza çəkmə müəssisəsindədir. Cəza çəkmə müəssisəsində olmasaydı, demək həmən oğurluq vaxtı varsa da, yoxsa da bu uşağa yüklənəcəkdir. Ha, bu 2016-cı ildə bədbəxtlər, bu cəza çəkmə müəssisəsi, 5 dalı cəza çəkmə müəssisəsi, bu çay içib, görəyi, yataqda yatıb, bunu mənə versələr, da oğurunu eləyir, çıxardaram ölkədən. Görün, ölkədən nə proses gedir, cəza çəkmə müəssisəsində olan adam, 5 dalı cəza çəkmə müəssisəsində bıraxırlar. Gəlin Cəlilabadda, kiminsə zapsas dükkanının oğurunu çıxıb geri, baba, hər kəs görsün ki, Məmmədov, Amid Samətdin oğlu. Aya, bu meseləni ölkədə açıq görsənir ki, bir abici vəziyyət var. Gör, rüşvətlərin gözünü nətər tutub, cəza çəkmə müəssisəsində olan adamı Cəlilabadda bir ildir onda cəza çəkir, niyə bu? Bu bir il cəza çəkmə müəssisəsində olduğu yanda gələk Cəlilabadda oğurluq eləyik. Gör, bunların rüşvət gözünü nə dərt tutub. Ay, baş prokuror, bunu bıraxırıb ağda deyirəm, mən Cəlilabadda sənin qəbulunda olmuşam. Sən mənə söz verdin ki, doğrudan da bu faktı mən araşdıracaqam, nəzarətə götürəcəyəm. Götürməksən sənin gözün pul tutub, rüşvət tutub, korrupsiya tutub sənin gözün. Görməksən, ay, bəli, bəli, sənin törətdim, ah, Taliyev Ələkbarov. Bu uşağın qanlarsına cəza çəkmə müəssisəsində olması girir. Əyən belə olmasaydı, sən bunu yenə də törətmədi əməli. O da törətmədi əməli yaratılıb, indi də törətmədi əməli yaratılacaqdır. Ha, bunu kim bıraxdı? Pentensiyal xidmətdə sorğu göndər. Gör, bu həmən vaxtda cəza çəkmə müəssisəsində olub, Cəlilabadda olub. Ölün əriyini, daş sizin kişi başıza, mazara soxum sizin inandığınız o yerdə yetirmədiyiniz qanunları. Köpürüm sizə konstitusiyaya, daş sizin başıza, qanun görünə. Kişi bir ildir cəza çəkmə müəssisəsində olan şəx gecə ilə gəldi, qan gəlsin dükkanına uğra. Allah olsun, imanınız olsun. Məni bu da prezident əgər məni qəbul eləsə, belə hər hansı bir arayana bu əlimdə ona göstərəcəyəm ki, görün ölkədə hansı vəziyyət var, nə vəziyyət var, milli məclisin daş düşüb başına, ay mazara soxum sizin qanunu, o işləməyən qanunu, daş başına, sizin qanundur bu, cəza çəkmə müəssisəsində olan adam gəlir Cəlilabadda oğurluq eləyir, görmə eləşik, onu 5 dalı cəza çəkmə müəssisəsində tutulmalıdır, onu ədliyyə nazirlik tutulmalıdır, pensiyasiyyə xidmətini əsr tut, gözünə soxaram bunu, tutulmalıdır, köpəyə oğlayıla, ben belə köpəlçilik olar ha, Allahın dostu ha. Hansı Zimbabvədə geri qalmışıq biz, daş sizin başınıza, mənə qalın olay, 2016-da həbs olay, məhkəmə qərarı ilə 5 il yarım şaqa iş verirlər, 2017-də gelib oğurluq edək. Ha, belə şey olar, ha, bəxtun əki, yıxılın özü ölün, daş başınıza, ip atın özü atın, ha, yıxışdırın bu səhvə hərəkətlərini, ha, cəmat adama gülər, mən ölkədə olan bütün hüquq mühafizə orqanlarına barəz atıyam, hüquq şünaslara müraciət edəyəm, əki, bu ölkədə biz ailəmin refleksiya məzul qalmışıq, biz bir ara doğrağın döşək götürüb, Cəlilabadın prokurorun polisinə baxına uzanmalıyıq, bizim yaşağımız Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov imkan vermiyik, öldürməkdir, qırmaqdir bu ailəni, xay şəriyə, ölkə başçısına demişəm, səfirlərə müraciət edəmişəm, Azərbaycan Respublikasında yerləşən
Avropa şurası nümayəndəliyi nə deyəm? Kişisiz, adamsız, məni qəbul eləm, bizi bu ölkədən çıxardın, avı yaşamağı mümkün deyil. Korrupsiya, rüşvətxorluq görmə həddə çatıb, cəza çəkmə məsələsində olan adamı da eləcəyib doğruq eləyib. Ayda da vay, yaman bu şeydir, qorxulu həyatdır. Olmaz belə. Xayiş eləyəm, Azərbaycan Respublikasının ərazisində yerləşən bütün hüquq müdafiəçilərə xayiş eləyəm, bizə bu repressiyadan azad edin. Artıq dərəcədə xayiş eləyəm. Sağ olun, var olun, Allah köməkdə olsun.